Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünü bərpa edən lider kimi adını əbədi olaraq tarixə yazdırdı. Azərbaycan xalqının qəhrəmanlıq sərnaməsini yaratdı və 44 günlük vətən müharibəsinin əsl qəhrəmanına çevrildi. 44 günlük müharibə Ali Başkomandanımız, möhtərəm cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında dövlətimizin qalibiyyəti ilə nəticələndi. Təcavüzkar Ermənistan təslim olma kapitulyasiya aktını imzaladı. Bu müharibənin nəticəsində Ali Başkomandanımızın sayəsində millətimiz məğlub millətdən qalib millətə çevrildi. Qaməti düzəldi, başını dik tutdu, üstündəki ləkə silindi. Əgər cənab prezidentimiz 2003-cü ildən bəri Azərbaycanı müasir modern dövlətə çevirib, qurucu dövlət xadimi, qurucu prezident adını xalq içərisində almışdısa, bu qələbədən sonra millət böyük qalib sərkərdə olaraq adlandırır. Bizim xəyallarımız gerçəkləşdi. Mümkün olmayanları cənab prezidentimiz İlham Əliyev mümkün elədi. Xüsusən Şuşanın azad edilməsi bu bizim milli, mənəvi məsələmiz idi. Böyük tarixi hadisə oldu. Müharibə təkcə hərbi ilə aparılmaz. Müharibənin diplomatik, siyasi tərəfləri var. 44 günlük müharibə möhtərəm cənab prezidentimizin zamanımızın görkəmli dövlət və siyasi xadimi olmaqla yanaşı mahir bir diplomat olduğunu göstərdi. Müharibənin resurs məsələsi var. Müharibə bir daha göstərdi ki, indiyə qədər yürüdülən siyasət, iqtisadi siyasət tamamilə doğrudur. Və müharibə eyni zamanda informasiya təbliğatı ilə aparırlar. Hamıya məlumdur ki, 200 ilə yaxın müddətdə ermənilər saxta bir şəbəkə qurublar, Azərbaycana və Türk dünyasına qarşı təbliğat aparırlar. Bu müharibənin gedişində cənab prezidentimiz dünyanın aparıcı informasiya vasitələrinə verdiyi müsahibələrlə tək başına erməni təbliğatını darmadağın elədi, qoydu. Möhtəşəm bir hadisə idi. Eyni zamanda 44 gün ərzində ermənilərin bütün digər uydurma yalanlarının üstündən xətt çəkildi. Onlar din amilindən güya, xristiyanlıq əleyhinə güya müharibə aparılması, o darmadağın edildi, güya soyqırım məsələləri onun üstündən xətt çəkildi. Ermənistan bütün mənalarda darmadağın edildi və Ali Başkomandanımızın müzəffər qalib sərkərdə çəkmələrinin altına yıxıldı. 44 günlük müharibə Azərbaycan tarixinin ən şanlı səhifələrindən biridir və bu qələbənin memarı da Silahlı Qüvvələrimizin Ali Başkomandanı cənab prezidentimiz İlham Əliyevdir. Cənab prezident 2003-cü ildən demək prezident seçkilərində qalib gəldikdə öz qarşısına qoyduğu hədəfləri həm elə beynəlxalq müstəvidə həm daxildə, yəni demək olar ki, çox layiqincə həyata keçirdi. Bütün demək olar ki, o konsepsiyalar hansı ki, qarşısına qoyduğu hədəflər var idi. O hədəflərə nail oldu. Hesab edirəm ki, mən 3 əsas məqama toxunmaq istərdim. Burada demək əsasən iqtisadiyyat, hansı ki ölkənin iqtisadiyyatı, yəni bu günləri cənab prezidentin məhz bu regionun demək olar ki, ən güclü iqtisadi bir ölkəsinə çevrilməsində cənab prezidentin çox böyük rolu var. Və ikinci əsas məqam sosial rifah, insanların sosial rifahı. Biz bunu elə 2020-ci ildə, hansı ki dünya bu günləri mübarizə aparır koronavirusla və cənab prezident məhz bu məqamda da
iqtisadiyyatı yox, məhz insanları seçdi. Yəni bu onu göstərdi ki, cənab prezident insanlara bağlı bir insandır. Yəni insanlar bugün onu çox böyük etimad göstərir. Yəni və ən nəhayət təbii ki, bizim 44 günlük zəfər, yəni xüsusilə ordu quruculuğu sahəsində çox böyük işlər gördü. Hansı ki bizim ərazilərimizin bütövlüyünün təmin olunmasında, bu vətən müharibəsi dövründə bu zəfərin əldə olunmasında Ali Baş Komandanın müstəsna rolu oldu. Hətta onun 30-dan çox demək müxtəlif mətbuata müsahibələrini biz hamımız dinlədik. Onun o məqamlara hansı ki çox incə məqamlara toxundu və həqiqətən də mən hesab edirəm ki xalqın çox sevimlisinə çevrildi cənab prezident və hər kəs mən öz seçicilərimlə də elə görüşəndə hər kəsin bir xahişi var. Cənab prezidentə demək milli qəhrəman Vətən müharibəsi qəhrəmanı adı verilsin. Həqiqətən də layiqdir. Yəni bu günlər o zəfərin qazanılmasında ilk növbədə Ali Baş Komandanın, təbii ki bizim ordumuzun hamısının demək rolu olduğu